Amerika Birleşmiş Ştatlarında keçirilən geniş miqyaslı xüsusi əməliyyatlar nəticəsində 1378 nəfər həbs edilib. Əməliyyat İmmiqrasiya və Gömrük Polisi tərəfindən həyata keçirilib. Bu, indiyədək həyata keçirilən ən böyük əməliyyat hesab olunur. Əməliyyatın böyük hissəsi Atlanta, New York və Houston şəhərlərində keçirilib. Həbs olunanların 445 nəfəri xarici ölkə, 9 nəfər isə Amerika vətəndaşlarıdır. Əməliyyatlar nəticəsində 238 silah, 270 kg narkotik vasitə müsadirə olunub.